Salam, hörmətli kanal izləyicilərimiz. Bu gün biz Səxərqalan şəhərinin mərkəzində, Heydər Parkının qarşısında yeni tikilən 18, 18 mərtəbəli binanın 15-ci mərtəbəsində satışa çıxmış 2 otağlı mənzil təqdim edirik. Ümumi sahəsi 86 kvadratdır. Şəxsi istifadə üçün təmir olunmuş mənzildir. Hal-hazırda yaşayırlar. Çox gözəl dizaynla təmir olunub, keyfiyyətli materiallardan istifadə olunub. Gördüyünüz qonaq otağıdır. Qonaq otağından balkona çıxış var. Təqdim edəcəm. Çox genişdir qonaq otağımız. Belə bir qonaq otağımız. Bu da balkon, qarşısı açıqlıqdır. Qaranlıq olduğu üçün görmürük. Düz Heydar Parkının qarşısında yerləşir. Geniş dəhlizi var. Gördüyünüz giriş qapısı belə bir dəhlizdir. Burada sanitar qovşağımız yerləşir. Duş kabina, bahalı aksesuarlar. Burada yataq otağımız çox gözəl. Mətbəx mebeli kombi qiymətə daxil evin içində qalır. Yəni digər deyim ki, Xırdalan şəhərində bu cür təmirli ev yoxdur. Mətbəxi təqdim edim. Burda mətbəx, mətbəxinin də qarşısında balkon, səhnət müqabilə, son qiymət 102.000 manatdır. Heydərpəkhana mənzərəsi var. Sərnişma xərcləri qiymətə daxildir. Dolğun ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunub, zəng vurub maraqlana bilərsiniz. Bu günə bu qədər, sağ olun.